Cəlilabadda isə azyaşlı uşaq itişləyib. Hadisə rayonun Cəfərxanlı kəndində qeydə alınıb. 7 yaşlı Zəhra Qubadova əmisinin evindən qayıdarkən qəfildən sahibsiz it ona hücum edərək sinə və qol nahiyələrini dişləyib və xəsarət yetirib. Azyaşlının qışqıraraq səsinə gələn əmisi onu itin pəncəsindən alıb və Zəhra Qubadova yaxınları tərəfindən Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılıb. Ona quduzluq əleyhinə vaksin vurulub. Qardaşım gəlin darvazasından küçə tərəfə çıxan kimi it hücum eləyib. Sahibsiz itdi. Mənə məlumat verildi, zəng vuruldu ki, bəs uşağı it dişləyib. Vəziyyəti ağırdı. 10 dəqiqə ərzində çatdırdım rayon mərkəzi xəstəxanasına. Cəlilabad rayon mərkəzi xəstəxanasına.